Artıq çəkməyə başladım. Bu şey? Başda eləyəcəm də, başda bilərsən də. Deməli, Britaniya ədəbiyyatı ilə bağlı növbəti söhbətimizi məşhur İngilis yazısı, dramaturqu, eseisti və şairi Oscar Wilde'a həsr eləmişik. Oscar Wilde'ın tam adı deməli, Fingal of Laerty Wills Wilde'dır. 1854-cü ildə anadan olub, 1900-cü ildə vəfat edib, yəni cəmi 46 il yaşayıb. Amma bu 46 illik ömründə bu sənət adamının başına həm müsbət, olumlu, həm də mənfi, yəni faciəli məqamlar gəlib. Yəni həyatının demək olar ki, ilk 35-40 illik dövrü son dərəcə parlaq keçib. Yəni, bu adam çox kifayət qədər zəngin bir ailədə anadan olub. Atası Dublin şəhərində, İrlandiyanın yəni, qeyri-rəsmi paytaxtı sayılır Dublin. Orada çox tanınmış bir göz həkimi imiş, oftalmoloq və kifayət qədər belə mərhəmətli bir insan olduğuna görə orada öz puluyla bir göz həkimi, göz xəstəxanası açılmış və kasıb adamları orada müalicə elətdirilmiş. Hətta bu dövlət və millət qarşısındakı bu xidmətlərinə görə kraliça tərəfindən ona cəngavər rütbəsi də verilmiş. Oscar Wilde'ın anası, deməli, Jane Francesca Wilde, tam adı belədir. Son dərəcə ədəbiyyata, sənətə bağlı bir xanım imiş. Bir neçə dil bilirmiş. Speranza ləqəbi ilə şeirlər yazılmış. Həm də anası İrlandiyalı olduğuna görə daha çox İrlandiyanın azadlıq hərəkatı, respublikaçılar hərəkatı ilə bağlıymış və bu ruhda şeirlər yazılmış. Ədəbiyyat araşdırmaçılarının təxminlərinə görə Oscar Wilde'da sənətə, ümumiyyətlə incə sənətə marağı o çox həqiqi ki, anasından əxs eləmişdi. Ailədə 2 uşaq böyüyürdü. Oscar Wilde'dan qabaq, deməli, 2 yaş böyük qardaşı var imiş. Ona da atasının adını qoymuşlar. Yəni, Ruslarda olduğu kimi də Sansaniç. Atası kimi onun da adı William imiş. Və ondan 2 yaş kiçik qardaşı Oscar. Oscar Wilde 1854-cü ildə anadan olur. Bir il sonra bu ailə nisbətən kasıb məhəllədən Londonun, Dublinin daha yaxşı bir məhəlləsinə köçür və Oscar burada böyüyür. Oscar'ın bir bacısı dünyaya gəlir yeni mənzildə və o 8 yaşına dolandan sonra vəfat edir və yəni Oscar-gilin ailəsində elə yenə də 2 oğul böyüyür. Oscar Wilde 10 yaşından 20 yaşına qədər, hətta 24 yaşına qədər ömrünün təhsilə həsr eləyir. Əvvəlcə Proctor adlı bir kollecdə oxuyur. Sonra oranı uğurla bitirəndən sonra ona xüsusi bir Türklər burs deyir, bizə stipendiya verirlər. O stipendiya ilə gedir, deməli, Oxford Universitetinə daxil olur və orada da oxuyur. İstər kollecdə, istərsə universitetdə oxuduğu illərdə özünü çox istedadlı bir tələbə kimi və yaxud şagird kimi göstərir. Xüsusilə də bu fəlsəfə, estetika, sənət, ədəbiyyat sahələrində böyük maraqla tanınır. Hətta kollecdə oxuduğu illərdən Newdigate adlı bir stipendiya alır. Yəni onu... Nə deməkdir? Newdigate adlı bir adam olub vaxtilə, o yəni təhsil ocağının professoru olub. O elə bir ki, özünün qoyduğu mirasdan mükafat təyin edib ki, 300 misralıq
şeir və poemada, indi misralı şeir olmur, poemaya görə ən istedadlı tələbəyə verilsin. Təxminən bizdəki oxşar stipendiyalar var. Və Oskar Wilde bunu alır. Hələ o dövrdən, yəni bu artıq qeyri-adi istedadlarına tanınır. Həmən illərdə bu İtaliya və Yunanistana səfərlər eləyir. Çünki o dövrün deməli təhsil proqramlarında qədim Yunan dili, İtaliya ilə bağlı, yəni fələn yazılan əsərləri, klassiklər çox geniş tədris olunurdu, Latin dili öyrənilirdi. Ona görə də bu 3-4 sahə üzrə ixtisaslaşan adamın yəni dünya görüşdə kifayət qədər geniş olur. Yəni o iki ölkəni səfər Oskar Wilde'ın dünya görüşünü çox sərhədlərinin çox geniş belə miqyasda açır və o bütün həyatını artıq sənətə, söz sənətinə, estetikaya həsr etmək haqqında fikirləşir. Hələ həmin illərdə Oskar Wilde kifayət qədər estet cəhətlərdən seçildiyindən sinif yoldaşları, tələbə yoldaşları bunu həmişə bizim dillə desək burunlayırmışlar. Məsələn, bu tutaq ki, əzələli olmağı sevmirmiş. Məsələn, deyirmiş ki, yəni kişiyə nə lazımdır ki, yaraşıqlı olsa daha bəs, məsələn, yetərli də olsun. Ona görə də bunun tələbə yoldaşları həmişə buna özlərinə görə biraz dedaf-şenafason cəzalar verilmişlər. Məsələn, bir dəfə danışılanlara görə bunu hündür bir təpə varmış, sürdə-sürdə ora qaldırmışlar cəzalandırma məqsədi ilə və orada atıb çıxıb gediblər. Ki, yəni bu da biraz içində bir qeyrət mi deyim, cürət, təpər tapsın ki, bu da bizi kimi olsun. Yəni bizdən fərqlənməsin də, bilirsiniz, kütlə yəni, həmişə istəyir ki, o ağ qarğanı öz tərəfinə çəksin, yəni hamı qara rəng olsun. Oskar Wilde amma bundan əl çəkmirmiş. Sonralar onun həyatında çox böyük faciələrdən biri olacaq bu həbs məsələsinin də harca kökü oradan gəlir. Bioqraflarını yazdığına görə hələ 16 yaşı olanda o tələbə yoldaşlarından biri ilə cinsi yaxınlıqda olub, homoseksuallar. Bəziləri bunu 16 yaşında yox, 20 yaşında olarkən elədiyini yazırlar. Nəysə, bunlar o qədər önəmli deyil. Yəni, biz onun daha çox yarazığı barədə danışmaq niyyətindəyik. Deməli, 1882-ci ildə, 28 yaşı olanda Oskar Wilde universiteti artıq bitirmişdi və 2 il idi, deməli, sərbəst, yəni yarazıqla məşğul idi. Bu gedir Amerikaya. Amerikadan bir qəzetin nümayəndələri onu dəvət edirlər ora ki, estetik haqqında leksiyalar olsun. Oskar Wilde Britaniya mədəniyyətində estetizm cərəyanının ən aparıcı simalarından biri sayılır. Təsadüf edir ki, hələ Oxford Universitetində oxuyanda onun müəllimləri arasında Britaniyanın çox məşhur estetik alimləri vardı. Bunlar deməli John Ruskin'dir, bir də Walter Pater. Bunların ikisi də, Walter Pater əslində John Ruskin'in tələbəsi oldu. John Ruskin deməli daha çox estetikada gözəlliyin tərəfdarı idi və deyirdi ki, bu gözəllik mütləq əxlaqa xidmət eləməlidir, yəni əxlaqlı gözəllik. Amma Pater müəlliminin əksinə gedərək deyirdi ki, gözəllik ancaq əxlaqa söykənməməlidir. Gözəlliyin içərisində biraz da belə şeytanilik olmalıdır. Biraz şərə, yamanlığa meyil olmalıdır. Onda gözəllik daha cəlbedici olur. Yəni o şeytan tükü kimi bir şey. Çox qəribədir ki, öz yaradıcılığında da, elə tələbəçiliyində də daha çox John Ruskinə həvəs ya bağlılıq duyan Oskar Wilde ömrünün sonlarına doğru
Walter Pater'ə, yəni o şeytanilik, gözəllikdə şeytaniliyin roluna daha çox dəyər verməyə başlayır. Və 30 yaşı olanda, deməli, 1854-də ana olub, 1884-cü ildə bir xanımla evlənir. Bu xanımla evlənməzdən qabaq bunun həyatına bir təbəddülat olur, çevriliş olur. Deməli, Dublinə gedir, bu əslən Dublinlidir, artıq Londonda yaşayır, Oxford Universitetində. Gedir orada bir qızla tanış olur, Florence adında bir xanım, Balcombe familiyalı. Bunu sevir, buna könlünü açır, amma qız nəsə bunu qəbul eləmir, görünür könlünü başqasına verilmiş və az sonra bu qız Dracula, məşhur Dracula romanı var, onun yazarı, sonradan yazır da bu romanı, Bram Stokerlə nişanlanır. Yəni bir ədəbiyyatçı digər ədəbiyyatçının sevdiyi qızı əlindən alır və Oscar Wilde həyata nifrət edir, küsür, ruhdan düşür və deyir ki, mən bir daha Dublinə dönməyəcəm. Yəni bunun doğma, doğulub böyüdüyü şəhər artıq bunun üçün sevgisinin dəfn olunduğu bir şəhərə çevrilir. Yəni ürəyində belə xal qalır da ki, nakam bir sevgi bilən. Bu da ruhən belə çox romantik bir insandır. Bizim dinləməsə təhlil edib çıxır gedir. Yəni hər şey tüpürür. Nəysə, bu deməli çıxır gedir, amma bioqrafların hesablamalarına görə ömrünün sonraki illərində 2 dəfə Dublinə gedir bütün hallarda. Bu yerdə bir qısa haşiyə çıxmaq istəyirəm, bioqrafik məlumatlar çox da belə yorucu olmasın deyə. Dublin ümumiyyətlə dünyanın ədəbi paytaxtlarından biri sayılır. Təsadüfi deyil ki, Dublin bələdiyyəsi bu şəhərin ədəbiyyat paytaxtı olması üçün xüsusi bir mükafat təyin edib. Bu mükafat deməli 100.000 funt sterlindir. Dünyada deməli Nobel mükafatından sonra demək olar ki, ən böyük mükafatlardan biridir. Adı Impact-dir. Bu Impact mükafatını informasiya deyim ki, bizim doğma yazısımız deyək də, Orxan Pamuk alıb və mən o tərcümə elədiyim intervyuda var idi o. Orada deyir ki, deməli, o 100.000